Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ukraynada hərbi əməliyyatlar başlayandan indiyədək Rusiya silahlı qüvvələrinin canlı qüvvə itkilərinin sayı 257, əməyən 470 hərbçi təşkil edir. Bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Sutka ərzində Rusiyanın 460 hərbçisi zərərsizləşdirilib. Qeyd olunub ki, bundan əlavə Rusiya silahlı qüvvələrinin digər döyüş itkiləri 4M346 tank, 8M435 zirehli maşın, 4M304 operativ taktiki PAO, 5M245 artilleriya sistemi, 489 hava hücumundan müdafiə sistemi, 315 təyyarə, 316 helikopter, 7M680 avtomobil və tanker, 790 xüsusi texnikadan ibarətdir.